yeni daha bir əməliyyat zamanı narkotik maddələrin qanunsuz dövriyə buraxılmasının qarşısı alınıb. Paytaxt sakinləri Rövşən Qazımov və Fərid Səfərzadə 1 kq-dan artıq marixuananı Bakı şəhəri ərazisində 1200 manata satmaq istəyərkən yaxalanıblar. Dənizqayınından Novxandan 1 kq marixuana tapmışdıq. Rövşənlə Nərmar rayonunda satarkən 1200 manata polis tərəfindən yaxalanmış, tutulmuşdur. Rusiyada adam öldürməkdə təqsirləndirilən şəxs Azərbaycanda yaxalanıb. Baş